30 ildir torpaqlarımızla bərabər xalqımızın saadəti, xoşbəxtliyi düşmən əlində tustaq idi. O qaranlıq günlərdə anaların dillərindən ürək yaxan ağlar kəsilmədi. Ürəklər yandıqca ocaqlarımız söndü. Yurdumuz qaranlığa həbs edilmiş, üzümüzə dəmir qapılar kilitlənmişdi. Azərbaycanda 30 il keçsə də, 100 il keçsə də torpağından qopmadı, soymadı. Əksinə, daha qaynar atəşlə köpükləndi. Vətəninə, zülmə boyun eğmədi ədalətli xalqımız. Zülmü diç çöktürdü qarşısında. Bir ilıq payız sabahına ehtiyacımız vardı, bir də 27 sentyabr tarixinə. Gəldiyi gün hamı ayağa qalxdı, vətən namusdur. Əlbəttə, namusumuzu qoruyacaq deyə. Bu oğulların sırasında İbrahimin oğlu Sadiq da vardı. Sevməyə də hazırdı vətəni, uğrunda ölməyə də. Səmədov Sadiqin atası İbrahim Ağdam rayonunun Xıdırlı kəndində qaçqın düşmüşdü. İbrahim 18 yaşında hərbi xidmətə yollanmışdı. Qaydanda artıq doğma yurtları düşmən tapdağı altında idi. Yevlağa pənah gətirmişlər. O, 1-ci Qarabağ savaşında iştirak etmiş, döyüşlərdə şücayət göstərmişdir. 1999-cu ildə ailə həyatı qurur. 5 evlad atasıdır. Evin böyüyü Sadiq 2000-ci ilin iyulun 13-də Yevlaqdan anadan olmuşdur. Digər evladları Salih, Sənan, Səbinə və Səmətdir. Sadiqin anası tibb bacısıdır. 26-dir ki, öz peşəsi ilə məşğul olurdu. Xəstələrə olan yanımlığı səmli ilə seçilib. Hələ orta məktəbdə oxuyanda idmanla məşğul olmuşdu. Bir dəfə Gürcüstanda karate üzrə keçirilən yarışda erməni rəqibinə böyük halla qalib gəlmişdi. Həmin yarışda aldığı medalla xüsusilə də erməniyə qalib gəldiyinə görə çox qürurlanmışdır. Vətənsevərliyi, aktivliyi hərbi xidmətdə də özünü göstərir. Lakin xidmətə başladıqdan 3-4 ay sonra vətənimizin azadlığı uğrunda müharibə başlayır. 10 milyonlu xalq Qarabağ Azərbaycandır sevdası ilə savaşa girilir. Doğru demişlər, zəfər əvvəlcə savaşa girən xalqın düşüncəsində, sonra meydanda çalınır. Biz o günlər bələkdəki çağımızdan, axsaşlı babamıza, nənəmizdən əskər edik. Nə yazık ki, vətənimizə tuşlanan silahlar vidan övladlarımızın ürəyində açıldı. Onlar silahların vətənimizin bağrında açılmasını razı qalmadıqları üçün yarlı yaraşıqlı çinar boylu oğullar böyütmüşdülər. Hərbi qulluqdan qayıtdıqdan sonra cəmi 20 yaşı vardı Sadiqin. Həm hərbiçi sənəti, həm də torpaqlarımızın yağ əlində olması onu yenidən bu sistemə qayıtmağa cavabdar edir. En saylı hərbi hissədə maxi kimi ürəklə çalışan, hərbi sirlərini öyrənən Sadiq, xidmət etdiyi hərbi hissədə şiddətli döyüşlərə girir. Su qovuşan, talış, murovdaq siqamətində vuruşur. Şəhid dostu Elton Məmmədovla 1-ci sinifdən bir məktəbə gedirlər, bir yerdə böyüyüb, bir yerdə də vuruşurlar. Onlarla birlikdə 5 dəfə qanlı döyüşlərə gedib zəfərlə çıxmışdılar. Oktyabrın 8-də hər ikisi dost ailəsi ilə danışır. Sadiq də Elton kimi yüksək əhval ruhiyyədə danışır. Ata anasına ümid verirmiş. Ertəsi gün Suqovşan uğrunda gedən döyüşlərdə yaralı əskəri yenicə döyüş meydanından çıxaran Sadiq, dostu Eltonun yaralandığını görür. Dostunu çıxarmaq üçün irəli cumur. Komandir buna mane olsa da, dostum şəhid olur, necə olursa olsun onu çıxarmalıyam deyir. Əvvəlcə budundan yaralanır. Ancaq yaralı Eltonu qaldırıb geriyə qaytarmaq istəyəndə mənfur sinəyə pırçı onun başından hədəf alır. Şəhid olur, el oğlumuz, vətəninin, xalqının çox sevdiyi dostunun salamat qalması üçün. Səmədov Sadiq İbrahim oğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrinin ali baş komandanı, Cənab İlham Əliyevin sənəncamı ilə vətən uğrunda, cəsur döyüşçü və Suqovşanın azad olunmasına görə medallarla təltif olunmuşdur. Sonsuza dək ürəyimizdə yaşayacaqdır.